Azərbaycanın ərazi bütövlüyü bərpa olunacaqdır. İşğal olunmuş torpaqlar azad olunacaqdır. Yerindən, yurdundan dərgin düşmüş qaçqınlar öz doğma torpaqlarına qayıdacaq. Xalq ona güvəndi, o xalqa arxalandı. Ötən əsrin 90-cı illərin əvvəllərində müstəqillik yolunda kövrək addımlarını atan Respublikamızın, ağır sınaqlarla üz-üzə qalan xalqımızın köməyinə tələsdi. 1990-cı ilin 20 yanvarında Sovet İmperiyasının törətdiyi qətliamın ilk siyasi və hüquqi qiymətini də o vermişdi. Azərbaycan rəhbərliyinə qayıtdıqdan sonra ölkəni üzləşdiyi mürəkkəb problemlər girdabından xilas etmək üçün bütün gərəkli tədbirləri gördü. İlk gələn gündən orduda islahatlar keçirməyə başladı. Birinci, o zabitləri axtarmağa başladı ki, o zabitlər o vəzifələr təyin olsun. Xalqa çağırış etdi noyabr ayında. 16 mindən çox adam yığıldı, 40 tabur yarandı. O taburlar tezənən müəyyən bir hazırlıqdan sonra ön xəttə göndərildi. Ön xəttə də böyük dönüşlər yarandı. Ulu Öndər hərbiyə çox ciddi fikir verirdi. Yeni akademiyaların yaradılması, yeni qoşun hissələrinin yaradılması, bu da çox mühüm məsələ idi. Ümummilli lider Heydər Əliyevin ən böyük arzusu Qarabağın düşmən işğalından azad edilməsi və ölkənin ərazi bütövlüyünün bərpası idi. Ulu Öndər fəaliyyəti dövründə daim bu amalı uğrunda çalışdı, torpaqlarımızın işğaldan azad olunması üçün bütün gücünü səfərbər etdi. Yurtlarından qaçqın düşən soydaşlarımızla görüşlərində, müxtəlif tədbirlərdə çıxışlarında torpaqlarımızı mənfur düşmənin tapdağından mütləq azad edəcəyimizi əminliklə söylədi. Ulu Öndərin gəlişindən sonra bir neçə əməliyyat keçirildi. O əməliyyatlardan da ən uğurlu əməliyyatı Haradiz əməliyyatı sayılırdı. Bizim Azərbaycan əskəri Ali Başkomandanı Ulu Öndər Heydər Əliyevin əmrini yerinə yetirərək düşməni durdurdu və hətta Qaradiz istiqamətində onu 30 kilometrəyə kimi arxaya ataraq Bişkek razılığı deyilən bir ateşkəs razılığı qol çəkməyə məcbur etdi. Azərbaycan hərbi nizamnamələri yazılmağa başladı. 98-ci illərdə Azərbaycan-Türkiyə vəhdət orta təhsil sistemi yaradıldı. Ümummilli lider siyasi müstəvidə səmərəli fəaliyyəti ilə paralel olaraq silahlı qüvvələrimizin formalaşdırılmasını, şəxsi heyətin peşəkar zasına mənəvi psixoloji və fiziki keyfiyyətlərinin artırılmasını ön plana çəkdi. Ulu Öndər zəngin dövlətçilik təcrübəsi, qətiyyətli və ardıcıl siyasəti ilə ordu quruculuğuna yeni məzmun verdi. Qısa müddətdə vahid komandanlığa tabi olan nizami ordu yaradıldı. Ordu daima canlı orqanizm kimi fəaliyyət göstərməlidir. Və bunun da əsasını təşkil edən ordunun komandan kadrlarıdır, zabitləridir. Əgər peşəkar zabitlər, peşəkar komandan heyəti olmasa heç bir ordu ola bilməz. Əskərlər nə qədər də qəhrəman, qüdrətli olsalar, onlara istiqamət vermək lazımdır. Hərbi peşəkarlıq sənətini bənimsəmiş komandanlar onları xidmət zamanı öyrətməlidir, onları yönəltməlidir və ordu bu cürə daimi möhkəmlənə bilər. Buna görə də biz bugün də, gələcəkdə də Azərbaycanda ordumuz üçün zabitlər, komandanlar kadrları yaranması işini əsas vəzifə hesab edirik və bu işlə ciddi
məşğul oluruq və bundan sonra da məşğul olacağıq. Vətən müharibəsində qəhrəmanlıq göstərmiş zabitlər, polkovniklər, generallar məhz Ulu Öndər Heydərliyevin zamanında oxumuş, təhsil almış və digər ölkələrdə hərbi təhsil görərək praktiki vərdişləri həyata keçirmişdilər, təlimlərə qatılmışdılar. Ulu Öndərin ordunu daha da sürətlə inkişaf etdirərək, müasir silahlarla silahlandıraraq, yeni taktiki yanaşmaları təmin edərək, Azərbaycan ordusunun inkişafı üçün hər şey edərək, Azərbaycan ordusunu doğrudan da qüdrətli və qələbəyə apara biləcəkdir ordu elədi. ...1994-cü il mayın 12-sində o zamanki Ermənistan-Azərbaycan təmas xəttində atəşkəs tətbiq olunduqdan sonra Ulu Öndərin uzaqgörən siyasəti sayəsində silahlı qüvvələrimizin silah-sursat, maddi-texniki təminatı daha da yaxşılaşdı, şəxsiyyətin döyüş ruhu, mübarizə əzmi artdı. Ulu Öndər hakimiyyətə gəldikdən sonra vahid komandanlıq sistemini qura bildi. Horadiz əməliyyatları həyata keçirildi. Qısa bir müddət ərzində dağılmış ordunu yığıb, mükəmməl bir zərbə qüvvəsi yaradaraq 23 kənd Füzulinin Horadiz qəsəbəsi Cocuq Mərcanlı işğal altından azad olundu. Ulu Öndər məhz atəşkəsə nail olmaqla Azərbaycan ordusunun yerindən qurulmasının, peşəkar bir ordunun yaradılmasının bu işi başladı. Və düşünürəm ki, bugün artıq biz onun nəticəsini gördük. Ulu Öndər Heydər Əliyev tez-tez hərbi hissələrə baş çəkir, şəxsiyyətin xidmət vəziyyəti ilə yaxından tanış olur, əsgər və zabitlərin qayğıları ilə maraqlanırdı. O peşəkarlıqla bərabər mənəvi saflığı, vətən sevgisini, vəzifə borcuna sədaqəti hərbiçinin başlıca keyfiyyətləri hesab edirdi. Azərbaycanın suverenliyini, ərazi bütövlüyünü təmin etmək üçün bizim ordumuz daha da güclü olmalıdır. Və bu vəzifələrin yerinə yetirməsinə daima hazır olmalıdır. Bəli, güclü ordu dövlətin müstəqilliyinin təminatçısıdır, qarantıdır. Ordunun əsas məsələləri nizam-intizamda zabit kadrına yerləşdirilməsidir və nizam-intizam olandan sonra döyüş hazırlığı yüksək yer təşkil edilir. Bütün bu məsələlərə Ulu Öndər fikir verməyə başladı. Həddindən adı ciddi, böyük problemlər var idi, maddi-texniki təminat. Əskərlərin yeməyində problem var idi, ərzaq təminatında orduda islahatlar ki, başladı keçirməyə. Bugün fəxr eləmək lazımdır ki, Azərbaycan ordusu onun məhz o dövrdə gördüyü ilk o qlobal dəyişmələri, orduda aparan islahatlar bugün qələbəmizi təyinlədi. Ümummilli lider Heydər Əliyev NATO ilə əməkdaşlığa xüsusi əhəmiyyət verirdi. Qurumun sülhnaminə tərəfdaşlıq proqramına qoşulmaqla Azərbaycan ordusu NATO-nun ordu quruculuğu təcrübəsini öyrənmək imkanı qazandı. Siyasi məsələlərdə, beynəlxalq səviyyədə Azərbaycanın haqq sözünü bütün dünyaya yaymaqla Ulu Öndər Heydər Əliyev göstərdi ki, məhz Azərbaycan müstəqil bir dövlətdir, dünyəvi bir dövlətdir, tolerantlıq, eyni zamanda multikultural dəyərlərə hörmət edən bir dövlətdir. Bu da Heydər Əliyevin dönməz siyasətinin bir istiqaməti idi. Ulu Öndər Heydər Əliyev müstəqil dövlətimizin qüdrətinin əsasını xalq və ordunun sarsılmaz birliyində görürdü. Hesab edirdi ki,
ordunun gücünü, döyüş qabiliyyətini, qələbə əzmini döyüşçülərin vətənpərvərlik hissini daha da artırır. Ona görə də hər bir əsgərin, zabitin vətənə, torpağa, müstəqil dövlətimizə, xalqımıza sədaqət hissini hər şeydən üstün tutması vacib sayırdı. Bu keyfiyyətləri özündə birləşdirən Azərbaycan ordusunun qələbəyə nail olacağına inanırdı. Müstəqil Azərbaycanda ordu quruculuğu prosesi Prezident İlham Əliyevin hakimiyyəti dövründə yeni mərhələyə qədəm qoydu. Azərbaycan Silahlı Qüvvələri qısa müddətdə regionun ən qüdrətli ordusuna çevrildi. Ölkəmizdə hərbi sahədə həyata keçirilən uğurlu siyasət ordumuzun gücünə yeni güc qatdı. Elə bir güc ki, Azərbaycan Silahlı Qüvvələri torpaqlarımızı mənfur düşmənin işğalından azad etməyə tam hazır oldu. Komandanı Cənab İlham Əliyev bilirdi ki, ordunun bütün o maddi texniki təminat vasitələrinə, həm döyüş təminat məsələləri yuxarı qaldırmadan ordu qələbə qazana bilməz. O tapşırıq vermişdi ki, 2016-cı ildə Azərbaycan ordusunun döyüş qabiliyyətini yoxlayacaq. İki istiqamətdə çox möhtəşəm bir uğurlu əməliyyatlar aparıldı. Həm cənub istiqamətində, həm də ki, mərkəz istiqamətində Talış kəndi istiqamətində. O dövrdə ermənilər hər iki istiqamətdə nə var, artilleri vasitələri, raket qoşunları cəlb edib bizim mövqələrdən çıxarmaq istədi, o torpaqları geri götürmək istədi. Artıq onlar bunu bacara bilmədilər. Azərbaycanda iri miqyaslı təlimlərin keçirilməsi 5, 10, 15, 20, 25 min şəxsiyyətin iştirakı ilə təlim keçirməsi əlbəttə bu Azərbaycanı qələbəyə aparan yol idi. Və əlbəttə o təlimlərin başında, o təlimlərin təsdiq eləyən, o ssenariyanı təsdiq eləyən bizim Ali Başkomandan İlham Əliyev idi. Gözlənilən gün gəlib çatdı. Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin əmri ilə 2020-ci il sentyabrın 27-sindən etibarən Ermənistan işğalçılarına qarşı həyata keçirilən geniş miqyaslı əks-hüzum əməliyyatı cəmi 44 gün çəkdi və zəfərlə başa çatdı. Döyüşlərdə bir addım da geri çəkilməyən Azərbaycan ordusu düşməni çöktürərək kapitulyasiya aktına qol çəkməyə məcbur etdi. Dörd istiqamətdə hücum əməliyyatları başladı. Bu cənub istiqaməti idi, bu mərkəz istiqaməti idi, bu şimal şərq istiqamətində və şimal istiqamətində. O döyüşlərdə ermənilər elə bir də biz mərkəz istiqamətindən hücumu keçib, yəni Ağdam-Xankəndi istiqamətində ona görə onları orada cəmləşdirdi. Orada olan komandirlər Ali Başkomandanın əmrinə elə bir tapşırıq yerinə yetirdi. Qoşunları çox hissəsini cəlb etdilər o istiqamətdə. Bu arada isə cənub istiqamətdə müdafiə uğurla yaralıb xüsusi təyinatlar və digər qoşun qism növlərinin xüsusi təyinatları birlikdə xüsusi əməliyyatlar keçirildi. Yaşayış məntəqələri şahmat şəklində alındı. Elə bir uğurlu əməliyyatı 44 gündə biz bütün torpaqları işğaldan azad etdik. İşğal altındakı torpaqlarımızın azad olunacağına ümidini heç vaxt itirməyən, doğma yurtlarından didərgin düşən soydaşlarımızla hər zaman görüşündə bu inamı uca səslə dilə gətirən Ulu Öndərin arzuladığı günə qovuşduq. Ümummilli liderin bir vaxt sonsuz ümidlə söylədiyi o arzu gerçəkləşdi. Mən bugün eyni zamanda Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdim. Onun ruhu qarşısında baş əydim. Ürəyimdə
dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdik. Bu böyük qələbədir. Və şəhidlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Bu qələbə anonsu Cənab Prezident hələ aprel hadisələrindən sonra vermişdi və demişdi ki, Azərbaycan ordusu qısaca bir zamanda işğalçı qüvvələri darmadağın edib ərazi bütövlüyü bərpa etməyə qadirdir. Dövlətimizin başçısı ölkəmizin ərazi bütövlüyünün, müstəqilliyinin və suverenliyinin daha da möhkəmləndirilməsi üçün qətiyyətli addımlar atır. Azərbaycanın qardaş Türkiyə Respublikası ilə strateji tərəfdaşlığı və hərbi əməkdaşlığı ölkəmizin müdafiə qabiliyyətinin və hərbi təhlükəsizliyin möhkəmləndirilməsində mühüm rol oynayır. Şəxsiyyətin döyüş hazırlığına xüsusi əhəmiyyət verilir. Hər il Müdafiə Nazirinin təsdiq etdiyi hazırlıq planına uyğun olaraq təlimlər uğurla davam etdirilir. Təlimlər zamanı hərbi qulluqçular nəzəri bilik və praktiki vərdişlərini artırır, bölmələr döyüş hazırlığını daima yüksək səviyyədə saxlamağa nail olurlar. Əsasını Ulu Öndər Heydər Əliyevin qoyduğu, bu gün dünya orduları sırasında ön sırada olan Azərbaycan Silahlı Qüvvələri, azadlığına qovuşduğumuz əzəli yurt yerlərimizin, müstəqil və suveren ölkəmizin keşiyində qürurla, əzimkarlıqla dayanıb. Azərbaycan ordusu Türk Silahlı Qüvvələrinin yəni yeni bir, kiçik bir modelidir. Burada elit qoşunlar var. Dünyanın elit dövlətlərində, böyük dövlətlərində xüsusi əməliyyat qoşunları var. Azərbaycanda bu yaranıb. Şuşa, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubatlı, Kəlbəcər, Laçın, Xan kəndinə azərbaycanlılarımız qayıdır. Bu, Ulu Öndərin ən böyük arzusuydu və bu gün də bu həyata keçib. Bir vaxtlar bütün qaçqın və köçkünlərin doğma yurtlarına qayıdacağını əminliklə söyləyən Ulu Öndərin bir arzusu da gerçəkləşir. Azad Qarabağ hər bir sakinlə sevgi ilə qucaq açıb. İşğaldan azad edilmiş ərazilərimizdə geniş bərpa və yenidən qurma işləri uğurla davam etdirilir. Uzun illərin ayrılığından sonra yurtlarımız doğma sakinlərinin nəfəsi ilə isinir. İlin sonuna qədər bizim planımız azad edilmiş torpaqlarda 20 min keçmiş köçkünü yerləşdirməkdir. 100-dən çox şəhərin və kəndin baş planları hazırlanıb, təsdiqlənib. Bir çox şəhər və kəndlərdə artıq inşaat işləri başlamışdır və biz böyük qayıdış proqramının birinci mərhələsini 2026-cı ilin sonunda başa çatdıracağıq və o vaxt 140 min köçkün öz dədə-baba torpaqlarına qayıdacaq. Bununla paralel olaraq bütün sosial infrastruktur inşa edilir, xəstəxanalar, məktəblər, İdman obyektləri, infrastruktur obyektləri, yollar, 130-dan çox tunel və körpü inşa edilir. 40 tunel və 90 körpü. Yəni, bu sadəcə olaraq işin miqyasını göstərir. Bütün elektrik təsərrüfat yenidən qurulubdur. Dəmir yolları çəkilir. 2 beynəlxalq havalimanı açılıb, üçüncüsü də Laçın şəhərində açılacaqdır.
yəni geniş quruculuq işləri və əlbəttə ki, köçkünlər üçün yeni evlər bütün müasir şəhər salma qaydalarına uyğun olan yaşayış yerləri qurulacaq və tarixi şəhərlərimizin tarixi siması bərpa ediləcək.